Salam xanımlar, xoş gördük hər birinizi. İnşallah yaxşısınız. Bugünkü vlogumu balkon mənzərəmizdən açıram. Hər gün belədir. Yaxınlıqda ferma olduğuna görə qoyun quzu var. Hər gün burada otarırlar. Günümü gülləri sulamaqla başlayıram. Burada keçirəm işlərimi. Qonaq otağımdakı güllərimdir. Balkondakı güllərim gün vurur deyə elə də çox yaşıl deyirlər. Salih də balkonu özünə idman zalı düzəldi. Keçirəm evləri yığışdırmağa, toz almağa. Yayda da o qədər hörümçək olur ki, tor əlindən bezirəm. Axşam olanda simişka qoyuram, uşaqlarla bir yerdə yeyirik. Xoşlayırlar simişkanı. Artıq axşam düşüb. Bu da bizim balkon mənzərəmiz. Salih də o qədər yorulub ki, burada yatıb qalır.